Gələn ildən Azərbaycanda 5-6 bank fəaliyyətini dayandıracaq. Səbəb həmin bankların məcmu kapitalını 50 milyon manata çatdıra bilməməsidir. 5-6 bankdır, bunlardan ikisi xarici kapitallı bankdır. Ümid edirik ki, xarici kapitallı banklar bizim onlarla danışıqlarımız gedir. Onlar yəqin ki, müəyyən bir tədbir görəcəklər və bir daha deyirəm, bunlar çox zəif banklardırlar. Sistemə əhəmiyyəti heç bir olmayan banklardır və əmanət bazası demək olar ki, olmayan banklardır. Yəni, əhali üçün, müştərilər üçün heç bir qorxulu bir təhlükə yoxdur burada. Mərkəzi Bankın sədri ipoteka kreditlərinə də toxundu. Şərtlərin yüngülləşdirilməsi üçün strategiya hazır olsa da, icrası üçün maniyələr var. Təbii ki, orada çoxlu problemli məsələlər var. Problemli məsələlər var. Hökumət daxilində bu məsələlər müzakirə olunur. Problemlər əsasən mövcud həmən qəbul olunan, təqdim olunan strategiyanın seçilməsi ilə əlaqədərdir. Biznes forumda da çıxış edən Elman Rüstəmov istehlak kreditləri ilə bağlı vəziyyətdən danışdı. O, geri ödənməyən kreditlərin təhlükəli həddə olmadığını, lakin Mərkəzi Bankın bu istiqamətdə həyata keçirdiyi islahatların effektiv nəticə verdiyini diqqətə çatdırdı. Biz keçən il istehlak kreditlərinin artım tempini 2 dəfə aşağı sala bilmişik. Keçən il təxminən 30%-ə qədər artmışdı 9 ayın yekunlarına görə. Bu il ərsə 15% artıbdır. 15% artıbdır və biznes kreditlər də bu səviyyədə artıbdır. Bu deməkdir ki, ilin sonunda əgər bu qalsa, bütünlükdə dediyim o nisbət 27%-73% dəyişməyəcək. Neftin ucuzlaşmasının Azərbaycan iqtisadiyyatına təsirindən də danışan Elman Rüstəmov bunun uzun müddət davam etməyəcəyini bildirdi. Hətta qiymət təhlükəli həddə çatsa belə, Azərbaycanın valyuta ehtiyatlarının həcmi istənilən riski aradan qaldırmağa imkan verir. Lakin bizim büdcəmiz gələnlə də artır, sizi sakitləşdirmək istəyirəm, büdcə artır. Bizim kifayət qədər yaxşı ambisiyalı büdcəmiz var. Həm sosial yönümlü, həm inkişaf yönümlü, yaxşı balanslaşmış büdcəmiz, büdcə sistemimiz var. Və bu ötürücülük, ona görə də bu qiymətin ötürücülüyünü biznes hiss eləməyəcək. Rusiya iqtisadiyyatında böhrana doğru gedən prosesin Azərbaycan iqtisadiyyatına təsirinə gəldikdə isə Mərkəzi Banka sədri bildirdi ki, bu istiqamətdə ölkəmiz üçün təhlükə yoxdur.